Rusiyada bir sakinin həm özünün, həm də ətrafdakıların həyatını müntəzəm olaraq 5 il təhlükəyə atması dünyanın dörd bir yanında maraq oyadıb. Məsuliyyətsiz sürücü hər gün işə gecikməmək üçün yolu qısaltmaq qərarına gəlib. Bunun üçün o 5 ildir yolu əks istiqamətində hərəkət etməklə işə vaxtında çatır. Rusiyalı sürücünün məsuliyyətsizliyinin üstü təsadüf nəticəsində açılıb. Yollarda təhlükəsizliyi tələb edən dərnəklərdən birinin şahid ifadələri əsasında üzə çıxardığı olay polisləri hərəkətə keçirib. Maraqlısı odur ki, Rusiyalı sürücü tanınmamaq üçün nömrə nişanını da tanınmaz hala salıb, amma Moskva polisi nədənsə bu adsız qəhrəmandan xəbərsiz olub. Ребята из ГИБДД, смотрите, вас каждый день на вашем участке вот такой вот наглец фигачит по встречке, каждый день. Divizyonya Dərnəyinin sözcüsü isə hələ də polisdən gizlənən sürücünün azı 5 ildir yolun əks istiqamətində hərəkət etdiyini, bu müddətin bəlkə də daha çox olduğunu irəli sürüb.